Rəna xanım, buyurun studiyaya. 32 ildən sonra sən axtarıma gəldilər və övladlığa götürdüyü nişanəsinin, günayının bioloji valideynlərini axtarmağa çıxdılar. Sən axtaran bir araşdırmaya başladı əziz tamaşaçılar və yazılanlar, deyilənlər, sən axtaramın apardığı araşdırmalarda qarşısına çıxan faktlara əgər diqqət etsək və bu faktlar doğrudursa o zaman nişanə tək deyil. Günay tək deyil. Onun bir qardaşı var. Adı Nurlandır. Nişanə bazara atılıbdı. Onu polislər bazardan tapıbdı. Nurlan isə qonşuda bir ailəyə satılıbdı. O ailənin Dağıstanda olduğu deyilir. ...33 il əvvəl baş verən o sirli olay sən axtarramda açılacaqdır. Bəlkə də Rəna xanım bunu istəməzdi. Bəlkə də Rəna xanım istəməzdi ki, nişanənin bioloji valideynlərini axtarsın, amma o xəstədir. Xəstəliyini əsas götürərək qızının, övladının... Ailəsini axtarıb tapmaq onun həyatda tək qalmasını istəmədiyi üçündür, əziz tamaşaçılar. Nişanənin anasının adı Gülər olubdur, Rəhimova Gülər. Atasının adı Gülbala olubdur, Rəhimov Gülbala. Nişanə xatırlayır ki, bir dayım olubdur, adı Pərviz. Sən axtarıram elə Pərviz adıyla araşdırmaya başladı. Və o Pərviz adıyla araşdırmaya başlayanda bizə gələnlər dəhşət idi. Hazırsınızmı? Rəna xanım, mikrofonu götürün. Sadəcə bir hissəni oxuyacağım. Bəli, xoş gedəm xanım. Nişanənin dayısı Pərvizdir adı. Bəlkə də Pərvindir. O etdi hamısın. O uşağı hər gün döyürdü ki, ölsün. O günləri mən xatırlayanda çox dəhşətə gəlirəm. Onun dayısı çox imkanlı bir şəxsdir. Bu haqda hətta sizə yazmağa belə qorxuram.